Ölkə vətəndaşı və onun sosial tələbatı hər zaman diqqət mərkəzində olub. Son 15 il ərzində sosial siyasətin ölkəmizin prioritet məsələlərdən biri olduğu da bunu təsdiqləyən faktlardan biridir. İnsana qayğı, onun maddi mənəvi tələbatlarının ödənilməsi üçün zəruri şəraitin yaradılması Prezident İlham Əliyevin apardığı siyasətin mühüm prinsiplərindəndir. Hər bir ölkənin inkişafı həm də həyata keçirilən təhsil siyasətindən asılıdır. Bu istiqamətdə son 15 ildə ölkə prezidentinin imzaladığı sərəncamlar, Heydər Əliyev fondunun təşkilatçılığı ilə tikilən yüzlərlə məktəb, əsaslı təmir olunan təhsil ocaqları bu strateji sahənin inkişafına gətirib çıxarıb. Təkcə 2018-ci ildə ölkəmizdə 200-dən çox məktəb tikilib və təmir olunub. Ucqar kəndlərdə isə 137 modul tipli məktəb inşa olunub. Son 15 il ərzində ölkədə 3000-dən çox məktəbin tikilib və əsaslı təmir olunması bu sahəyə verilən böyük töhfədir. Təhsilimizdə görülən ən vacib işlərdən biri kadr hazırlığıdır. Siz diqqət yetirirsinizsə, son illərdə müəllimlik ixtisasını, peşəsini seçənlər içərisində yüksək bal toplayan gənclərin sayı artır. Və onlar çox həvəslə ən uzqardaq kəndlərində işləməyə gedirlər. Bizim təhsil sistemimizdə artıq dərslik sistemi, milli dərslik sistemi oturuşmağa başlayıb. Bu özü çox vacib bir şeydir. Səhiyyə sisteminin təkmilləşdirilməsi də sosial siyasətin əsas istiqamətlərindəndir. Son 15 il ərzində Azərbaycanda 600-dən çox yeni tibb müəssisəsi tikilib və əsaslı təmir edilib. Azərbaycanda bir dənə də şəhər olmayacaq ki, orada ən müasir xəstəxana olmasın. Və beləliklə biz ölkəmizin səhiyyə sahəsindəki maddi texniki bazasının yaradılmasının tamamlanmasını görəcəyik. Bu doğrudan da böyük hadisədir. Çünki bugün ölkəmizdə göstərilən tibbi xidmətin səviyyəsi qalxır, imkanlar artır və bu imkanlardan istifadə edib biz bugün vətəndaşlara çox gözəl xidmət göstərə bilirik. 15 il, 20 il bundan qabaq çox xəstəliklərin ölkəmizdə müalicəsi və diaqnostikası haqqında xəyal belə yürütmək mümkün deyilkən, bugün ölkəmizdə artıq ən ucqar nöqtələrdə ən mürəkkəb əməliyyatların keçirilməsi ilə əlaqədar real hadisənin içərisində olan bir vətəndaş olaraq, bir həkim olaraq onu deyə bilərəm ki, 2006-cı ildən etibarən ölkəmizin 10 fərqli bölgəsində, Qazaxda, Gəncədə, Şamaxıda, Biləsuvarda, Naxçıvanda yüzlərcə, minlərcə açıq ürək əməliyyatlarının tətbiqi, qaraciyyər transplantasiyasının aparılması, qaraciyyər transplantasiyası 2009-cu ildə əslində bölgəmizin ilki idi. İlk, yəni qonşu ölkələrindən müqayisə elədiyimiz zaman bölkə tarixində ilk olaraq Azərbaycanda bu aparıldı. Və bugün uğurla davam etdirilir və 100-dən çox insan ölkəmizdə belə mürəkkəb əməliyyatlar tətbiq olunub. Sosial cəhətdən az müdafiə olunan, işğaldan əziyyət çəkmiş, əlil olmuş vətəndaşların həyat səviyyəsinin yüksəldilməsi də ölkə rəhbərliyinin daim diqqət mərkəzində olub. Son 15 il ərzində ölkədə məcburi köçkünlər üçün 100-dən çox şəhərcik salınıb. Prezidentin ehtiyat fondundan milyonlarla vəsait ayrılıb. Deməliyəm ki, son 20 il ərzində şəhid ailələrinə, müharibə əlillərinə 5500-dən çox fərdi ev və mənzil verilmişdir. 6000-dən çox minik maşını verilmişdir. Yəni bu dövlətin sizə olan qayğısının təzahürüdür və bu siyasət bugün də davam etdirilir. Hələ də mənzillə təmin olunmayan şəhid ailələri, müharibə əlilləri mənzillər mütləq alacaq. Dediyim rəqəmlər onu göstərir ki, dövlət həmişə sizin yanınızdadır. Bugün Azərbaycanda artıq çadır düşəcələri deyilən anlayış yoxdur. Vaqon evlərdə yaşayan qaçqın və məcburi köçkün bacı qardaşlarımız yoxdur. Onların müavinətlərinin artırılması, məşğulluğunun təmin olunması, tibbi və təhsil problemlərinin həlli cənab prezidentin diqqəti mərkəzindədir. Son 9 ay ərzində Sumqayıt şəhərində, Kürdəxanı, Mehdiabad, Ramana, Masazır qəsəbələrində, Abşeron, Tərtər, Qaradağ rayonlarında 2900-dən çox məcburi köçkün mənzillərlə təmin olunub. İlin sonuna qədər isə daha əlavə 2800 ailə yeni mənzillərinə köçəcək. Aytin Əhmədova, ATV Xəbər.